Vətəndaşların rahat gediş gəlişini təmin etmək məqsədi ilə Suruxan rayonunun 50 kilometrə yaxın qəsəbə daxili küçə və yollarının təmir işləri icra olub. Cari ildə də rayon ərazisində 2 qəsəbə və 3 yaşayış massivi üzrə ümumi uzunluğu 18,5 kilometr olan qəsəbə daxili küçələrin təmiri nəzərdə tutulur. Artıq Xövsan qəsəbəsinin İlqar Əhlimanov küçəsində Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən əsaslı yenidən qurma işləri icra olunub. Uzunluğu 1250 metr, ortalama eni isə 14 metr təşkil edən küçənin söz gedən hissəsi qəsəbənin yol infrastrukturu baxımından işlək küçələrindən hesab olunur və keçdiyi ərazi üzrə xüsusi əhəmiyyətə malikdir. Aparılan təmir işlər zamanı isə suların yolun hərəkət hissəsindən kənarlaşdırılması üçün zəruri olan yerlərdə yeni yağış kanalizasiya sistemi qurulub, yağış barmaqları quraşdırılıb, kommunikasiya xətlərinin baş qapaqları yenisi ilə əvəz olunub. Bundan başqa küçəyə iri və xırda dənəli olmaqla yeni asfalt beton örtüyünün döşənməsi işləri icra olunub. Layihənin sonuncu mərhələsi üzrə təmir işləri aparılan hissənin zəruri nöqtələrinə yeni yol nişanları qoyulub, yolun üfüqi nişanlama xətlərinin çəkiliş işləri tamamlanaraq küçə yeni görkəmdə vətəndaşların istifadəsinə verilib. Tikinti işləri inşaat norma və qaydalarının tələblərinə əsasən və tərtib olunmuş qrafika uyğun şəkildə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin nəzarət altında həyata keçirilir.